Rzai və Mehbare Maif qızı Lənkəran şəhərində doğulmuşdur. Atası Maif kişi Lənkəranda usta Rafiq kimi tanınırdı. Mehbare xanım 1978-ci ildə iki saylı şəhər orta, 1979-cu ildə Həqiqət Rzaev adına şəhər uşaq musiqi məktəbində təhsil almağa başlamışdır. 1986-cı ildə isə o, şəhər orta ixtisas musiqi məktəbinə daxil olmuşdur. Hələ texnikumda oxuduğu illərdə yeniyetmə Mehbarə ümumşəhər tədbirlərində iştirak etməyə başlamışdır. 1990-cı ildə o musiqi texnikumunu bitirib, Cəfər Cabbarlı adına Lənkəran Uşaq Musiqi Məktəbində fortepiano ixtisası üzrə müəllimliyə başlamışdır. 1998-ci ildə Mehbarə Lənkəran Dövlət Universitetinin Pedagogika və Psixologiya Fakültəsinin musiqi şöbəsinə daxil olmuşdur. Universitet illərində Mehbarə Eldar müəllimdən vokal, Professor Ləman xanım Atakişiyevadan xor, tanınmış bəstəkar Cavanşır Quliyevdən bəstəkarlıq sənətinin sirlərini, Professor Ramiz Zöhrabovdan isə xalq musiqisinin əsaslarını öyrənmişdir. 2004-cü ildə Mehbarə xanım Lənkəran Dövlət Universitetinin musiqişünaslıq üzrə magistr dərəcəsini almışdır. Mehbarə Rzaeva dəfələrlə Uşaq Musiqi Məktəbinin və Lənkəran Regional Mədəniyyət İdarəsinin fəxri fərmanlarına layiq görülmüşdür. Pedagogluqdan daha çox Mehbarə xanım Lənkəranda vokal mahnılarının gözəl ifaçısı kimi tanınır. Biz də onu məhz gözəl vokal ifaçı kimi qonaq dəvət etmişik. Salam, hoş gördük sizi hörmətli tamaşaçılar. Bugün Zərban Televiziyasının nəğməli qonağımız var rubrikasında Mehbarə Rzaeva qonağımızdır. Salam, hoş gördük sizi Mehbarə xanım, rubrikamıza hoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Çox təşəkkür edirəm ki, məni öz verilişinizə dəvət etmişsiniz. Mehbarə xanım, biz bilirik ki, yəni hal-hazırdakı gənclər vokal sənətində çox az məşğul olurlar. Əsasən estrada və xalq mahnılarına çox üstünlük verirlər. Bu da əsasən onların el şənliklərinə, toylara getməsinə əlaqədar olur. Tələbatı onadır. Bəs siz necə düşünürsünüz? Bu vokal sənətini toylara necə daşımağı düşünürsünüzmü? Yəni toylarda ifa olunsa necə olar sizcə? Mən elə fikirləşməzdim ki, maraq yoxdur. Maraq yoxdur.
Hatta görürsünüz ki, əvvəlcədən toy başlayanda vokal ifalar gedir. Sonradan mahnılar, rəqslər. Amma mən heç fikirləşmirəm ki, vokal ifasına, vokal yaradıcılığına tələbat yoxdur. Tələbat var. Hətta bizim çox yaxşı uşaqlarımız, şagirdlərimiz vokal şöbələrinə daxil olublar. Vokalistlərimiz var, elə bizim məktəbimizdə də yaxşı vokal oxuyan uşaqlarımız var. Mən elə bilirəm ki, elə vokal oxuya-oxuya onlar elə müğənni olublar. Bəli, bəli. Vokalla məşğul olublar, səs atma təmrimləri ilə məşğul olublar. Ona görə də onlar belə oxuya bilirlər. Bizim burada Lənkəranda çox gözəl vokalistlərimiz var. Yəni, mən elə bilirəm ki, mənə elə gəlir ki, bu da belədir. Vokal sənəti həmişə olub, olacaq. Laf yaxşı. Vokalçılığı sizə kim öyrətdi? Kimdən həvəslənərək bu sənətə gəldiniz? Sözün doğrusu, mənim ən çox sevdiyim belə, ona qiftə elədiyim səsinə, özünə, xanımlığına, Fidan xanımı, Xurama xanımı çox sevirəm. O iki babəli, bəli, dahi karifey sənətkarlandı. Canlı, canlı karifeylərdi. Mən onları görəndə özümdən asılı dördü. Mən sevirəm onları, onların özlərini, onların sənətini, səsini, sonra Flora xanımı çox sevirəm. Həm də ki, mən onları dinləyə-dinləyə. Dərs alaraq. Bəli, dərs ala-ala. Mən onlardan vokal sənətini öyrənmişəm və onlardan dərs almışam. Deyim ki, mənə vokal dərsini kimsə tam öyrədib, yox. Mən onlardan öyrənmişəm. Çox minnətdaram. Allah onlara can sağlığı versin. Mən sizi sevirəm. Oxuduğunuz ilk vokal musiqisi xatırlayırsınız mı onu? Və onu harada nə vaxt oxumusunuz? Mənim yadıma gəlir ki, mən həmişə ifa edirdim. Elə evdə, elə öz qohumlarımın arasında. Amma universitetdə oxuduğum illərdə bizim Allah rəhmət eləsin, Yusif müəllim var idi, datsın. Çox gözəl sənətkarıydı, bəstəkarıydı. O mən elə bir imtihanlarda vokal dərsi var idi. Bəli, orada mən vokal dərsində oxudum. İlk dəfədə imtihan verəndə mən rus musiqisindən oxudum. Sonra da Zeyir Hacıbəyovdan, Arşın Malalandan oxudum. Onun çox xoşuna gəldi, bəli. İlk ifam orada olub. Həmişə də konsertlərdə, elə bir ki, tədbirlərdə həmişə universitetdə çıxış edirdim. O mahnıdan bizim üçün bir ağız tamaşaçılarımız yoxlaya bilərsiniz. Elə Üzeyir Hacıbəyovun Aşımalı musiqili komediyasından Gülçəhrənin naləsiydi. Hiç ram derdi fələk verdi. Hiç ram derdi fələk verdi. Bunca cefanı layiq gördüm. Çox gözəl, səsinizə qüvvət. Təşəkkür edirəm, təşəkkür edirəm. Mehbarə xanım, biz bilirik ki, siz ali dərəcəli mütəxəssissiniz. Amma hal-hazırda Lənkəran Humanitar Kollecində deyil, uşaq musiqi məktəbində dərs verirsiniz. Bu nə ilə bağlıdır? Böylərlə işləmək daha çətindir, yoxsa uşaqları çox sevirsiniz? Çox gözəl sualdır, təşəkkür edirəm. Buyurun. Bilirsiniz, mən Humanitar Kollecdə də işləmişəm, mənə dəvət ediblər. Orta məktəblərdə musiqi müəlliməsi fakültəsi açılmışdı, mən orada dəvət ediblər, işləmişəm. Amma musiqi texnikumu bitirdiyim ildən Cəfər Cəbbarlı musiqi məktəbində dəstiyə deyə mən orada da ikinci iş yeri kimi çalışmışam həmişə. Amma mən uşaqları sevdiyimə görə, uşaqları bilirsiniz, sevgidə adlatmaq olmur. Uşaqlar, bəli, uşaqlar düzgün danışır. Nə sevirlərsə, onda etiraf edirlər. Bəli, düzgün fikirləşirlər. Onların potensialı daha çoxdur. Məsələn üçün, mən tələbə qıza ya tələbə oğlandan xahiş edirəm. O mənim üçün bir dəfə məsələmi oxuya bilər ya bir çıxış edə bilər. Amma uşaqlar istəyirlər nə seyləsinlər. Bəli, uşaqlardan çox asandır. Mən uşaqları sevirəm. Uşaqlar da görürsən, səni bəyənəni, səni istəyəni, onlar da istəyirlər. Mən uşaqlarla çox mənim üçün maraqlıdır. Ona görə işləyirəm orada. Çox, çox sevirəm uşaqlar. Elədir. Mehbara xanım, siz hal-hazırda Cəfər Cəbbarlı adına musiqi məktəbində müəllimə işləyirsiniz. Və oradakı işlərinizlə bağlı necə gedir?
vəziyyəti, yəni bizə, tamaşaçılarımıza danışardınız? Musiqi məktəbində şagirdlərimiz çox, yenə də dedim ki, çox potensial uşaqlarımız var. Uşaqlar oxumağa, sənətlə məşğul olmağa çox maraqlıdırlar. Bəli, çox maraqlıdır onlar üçün. Onlar oxuyurlar, gəlirlər, imtihanlarda çıxış edirlər, elə bir konkurslarda. Çox maraqlıdır onlar üçün. Elə bizim özümüz üçün də, müəllimlər üçün də onlarla işləmək daha yaxşıdır. Biz bildiyimizə görə siz Mikail Müşfiqin nağılının, uşaqlar üçün olan nağılının musiqi bəstələmişsiniz. Bir haldakı Cavanşir Quliyev kimi müəllimimiz olur. Bəs nə əcəb hal-hazırda da uşaq mahnıları bəstələmirsiniz? Çünki dövrümüzdə buna çox ehtiyac var. Mən ilk işlədiyim illərdə Müşfiqin Şəngülüm, Şüngülüm, Məngülüm nağılı əsasında tamaşa hazırladım uşaqlardan. Bəli, uşaqların iştirakı ilə. Uşaqların özləri. Bəli, uşaqlar özləri, balaca uşaqlar. O qədər onlar üçün maraqlı idi, bəli. Mən onlardan tamaşanı hazırladım. Ondan sonra da həmin o ana keçinin mahnısı var ki, məsələn, Şəngülüm, Şüngülüm. Həmin o musiqini mən özüm tərtib elədim və özüm yazdım. Bəli. Hətta mən musiqi texnikumunda bizim buraxılış gecəmizdə də həmin o buraxılış gecəsinin musiqisini də mən özüm yazmışdım. Amma ki, hər kəs öz işi ilə məşğul olsa daha yaxşıdır. Məndən də yaxşı bəstəkarlarımız var. Çalışıram ki, onların yazdığı əsərləri ifa eləyəm. Daha, belə daha gözəl olur. Elədir. Bəli. Mehbara xanım, adətən biz qonaqlarımızdan canlı parçalar, ifaları alırıq. Bəli. Bu da onunla təqdim etmək istəyir ki, tamaşaçılarımıza müğənnilər heç də kompüter üzərindən mütəxəssis olmurlar. Onun üçün hal-hazırda sizdən canlı ifa istəyərdik bir parça da olsa. Mən Azərbaycan xalq mahnısını ifa etmək istəyərdim. Laçın mahnısını. Nə gözəl. Bəli. Ara zahar bilirlə, dəstə dəstə gül ilə. Ara zahar bilirlə, dəstə dəstə gül ilə. Mən yarımı sevirəm, şirin şirin dil ilə. Mən yarımı sevirəm, şirin şirin dil ilə. Ay laçın, can laçın, mən sənə qurban laçın. Ay laçın, can laçın, mən sənə qurban laçın. Çox gözəl, çox gözəl. Çox təşəkkür edirəm. Sağ olun. Sizə buna görə. Bax, sizin də gördüyünüz kimi bu gözəl xalq mahnılarımızı vokalda ifa etmək olur çoxlarına. Amma hal-hazırdakı gənclərdə demək olar ki, vokal ifaçılarından çox estrada janrını, məsələn, meyxana janrında Pərviz Bülbülə, estrada janrında Şəbnəm Tovuzlu'nun musiqi repertuarını o qədər əzbər bilənlər var ki, yəni bu vokal sənətini əzbərləmək, yadda saxlamaq, bunlar məsələn, bu gənclərdə azlıq təşkil edir. Sizcə bu nə ilə bağlıdır? Bilirsiniz, mən belə fikirləşməzdim. Hər kəs öz janrında oxuyur, hər kəs oxumaq istəyir. Kim oxumaq istəyirsə, qoy oxusun. Kimi nə cürə qəbul edəcəklər, kimlər qəbul edəcəklər. Cəmiyyətin gözü tərəzidir. Cəmiyyətin gözü tərəzidir. Mənim xalqım çox nəğməkar xalqdır. Onun xəmiri elə bir ki, musiqi ilə yoğrulub. Siz təsəvvür edin ki, xalq mahnılarını kim yaradıb? Xalq özü yaradıb. Adı xalq. Adı bir insan. Bəli, professor yaratmayıb, onu bəstəkar yaratmayıb. Onu xalq yaradıb. Küçələrə su səpmişəm. Sevdiyi qızsın mahnını yazıb. Mənim xoşum gəlib, sizin xoşunuz gəlib. O dildən dilə, ağızdan ağıza gəlib, çatıb bizlərə qədər. Onu da yaradan olub. Var bəstəkar mahnısı, bir var xalq mahnısı. Bəstəkar öz mahnısını yazıb və nota götürür. O not bilmədiyinə görə, o vaxtın notu bacarmadığına görə, ona görə dildən, ağızdan, dildən bizim, bəli, bəli, küçələrə su səpmişəm.
Sonra apardı seller saranı. Pencereden bu bəli, bəli, necə deyərlər, pəncərədən daşqa. Hamımızı öz, bəli, bu məhəbbətdən yaranan, o gözəllikdən yaranan əsərlərdir. Mənim xalqım çox nəğməkar xalqdır. Təsəvvür eləyin ki, siz 1732-ci ildə Qaydın, Viyana klassikləri, Haydn, Mozart, Beethoven, sanata, variyasiya formasını yaradan dövrdə mənim xalqım ucudu yaratmışdı. Ayl olub musiqisi, ayl olub mahnısı bizim cənub mahnısıdır. Sonra bizim çal oyna mahnısı variyasiya formasındadır. Təsəvvür etsin nə deməkdir. Bəli, dörd formada, dörd hissədəndir. Birinci əsas forma gəlir. Ay lo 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 hamımızı çağırır əsas formu. Sonra ay yordu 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 başlayırlar oynamağa. Sonra cəld viva gedir. Cəld. Ondan sonra yenə də təkrar repriza gəlir. Təsəvvür eləyin ki, mənim xalqım onları uca yaratmışdı. O həmin bir şeylər, musiqilər yaranmışdı. Elə muğam özü. Muğamı kim yaradıb? Xalqın özü. Xalqın özü musiqini yaradırsa, bu birisi nə deməkdir? Mənim bu xalq heç bir vaxt basılmayacaq. Necə ki, 44 günlük bizim müharibəmizdə zəfər qazandı. Mən o qədər sevinirəm ki, Ali Baş Komandanımız çıxdı, dedi ki, Allah ona can sağlığı versin. Mən ona çox minnətdaram. Bizim qazilərimizə can sağlığı versin, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Necə ki, Ali Baş Komandan durdu, düzdür, bizim bir gözümüz ağlayırdı, bir gözümüz gülürdü. Dedi, Şuşa, sən azadsan. Şuşa, sən bizimsən. Təsəvvür edirsiniz bu nə deməkdir? Şuşa kimi Azərbaycanın incisi, Azərbaycanın musiqi diyarı, Azərbaycan mədəniyyətinin, Azərbaycan xalqının konservatoriyası mənə sənə qayıtdı. Bizə qayıtdı. Qarabağlılar, mən Qarabağlıları təbrik edirəm. Qarabağ bizə qayıtdı, Qarabağ Qarabağlıları qayıtdı. Mən buna görə Ali Baş Komandanımıza, hamına, bütün xalqıma, hamına minnətdaram ki, sağ olsunlar bizim üzümüzü güldürdülər. Məhbarə xanım, biz başa düşürük ki, uşaq musiqi məktəbində təhsil prosesi biraz çətindir. Nəzərə alsaq ki, orta ümumi təhsil məktəblərində tədris proqramı 5 gün ərzində aparılır. Yəni, bu da o deməkdir ki, günün ikinci yarısında uşaqların çoxu repetitor yanına üst tuturlar. Musiqi məktəbində isə gündüz saatlarında boşluq yaranır. Gün orta sonra, yəni artıq uşaqlarda məcburiyyət qalır ki, gün orta sonra dərs almağa gəlirlər ora. Bəs bu boşluqdan sonra olan bu sıxlıq sizi heç narahat edirmi? Düşünürsünüzmü ki, bəlkə də əlavə bir musiqiyə aid özünüzün özəl şəxsi yeriniz olsun? Oradakı darısqallıq sizi sıxışdırırmı, narahat edirmi? Bilirsiniz, gözəl sualdır bu bizim yaralı yerimizdə. Çox istəyərdi ki, bəli, darısqallıq olmasın, böyük məktəb olsun. Onu da inşallah hər şey yaxşı olacaq. Yaxşı deyək ki, yaxşı olsun. Amma ki, mən təsəvvür eləyirəm ki, səhər dərsləri də olur bizdə. Mən özüm də səhər dərs deyirəm. Bizim məktəbimiz səhər də işləyir. Bəli, gün ortadan sonra da işləyir. Elə bir məktəbləri iki növbədədir. Səhər də gəlirlər, gün ortadan sonra da gəlirlər. Yəni, belə bir problem olmur. Bundan qabaq problemlərimiz var idi. Səhər elə bir boşluq çox yaranırdı. Amma indi belə boşluğu, belə bir problemlər cüzü də olsa hiss olunmaz dərəcədə. Bəli, o götürülüb aradan bu problemlər, bəli. İnşallah tamamilə. Tamamilə, inşallah hər şey yaxşı olacaq. İnşallah. İnşallah. Məhbarə xanım, vokal ifaçılarından kimləri çox bəyənirsiniz və kimləri çox dinləyirsiniz? Vokal ifaçılarından başda bildiyiniz kimi Xuraman xanımı bəyənirəm. Flora xanımı, Maria Kallası. Xarici istəyir. Bəli, Pavarotti-ni, Andrea Bocelli-ni, Zara-nı, sonra Monserrat Caballé. Onları saatlarla dinləyirəm, onlardan zövq alıram, onların oxumağından, onların səhnə mədəniyyətindən. Bilmirəm, mən onları çox bəyənirəm, sevirəm, ona görə onlardan məhəbbətlə danışıram, onları qulaq asıram. Ya da bilmirəm ki, bu hamı da məni kimidir, amma mən onlara qulaq asıram. Bir başqa da bəli. Elton Jones-u da qulaq asıram, bəli, çox maraqlıdır. Elə Ajda Pekana, türk müğənnilərində də gözəl sənətkarlar var.
qulaq asırım bəli. Elə xarici estrada demişkən, bizim üçün onlardan bir parça ifa edə bilərsinizmi? Rus dilində olan. Rus dilində əlbəttə, mən çox sevdiyim bir ariya var, Alya Bəbində. Məşhur ariyadır. Onu romansdır, üzr istəyirəm. Çox gözəl romansdır. Salavi. Onu ifa etmişəm. Həm universitetdə ifa eləmişəm həmin romansı. Bugün də sizin üçün ifa edirəm. Buyurun, böyük məmnuniyyətlə dinləyirik. Salavi moy, salavi голосистый Салави. Ты куда, куда летишь всю ночью пропоешь? Соловей мой, соловей голосистый, соловей, соловей мой, соловей голосистый, соловей. Çok güzel. Teşekkür ederim. İfaya göre bir çok sağ olun. Siz eyni zamanda hem vokal ifaçı kimi hem de musiqi mühendisi kimi faaliyet gösterirsiniz ve bize maraqlıdır. Etrafınızda, qonşularınızda veya rəfiqələriniz arasında. Bəli. Sizin olub mu ki, yəni musiqi müəlliməsi də kifayətlənsəniz daha yaxşıdır. Nəinki? Yox, əksinə, əksinə. Onlar həmişə deyirlər. Bəli, bəli. Mən hətta rəfiqələrimin arasında, sonra müəllimələr, öz qohumlarımın arasında həmişə oxuyuram və mənim bir xalam qızı var. Onun ən çox sevdiyi mahnıdır. Telefonçu qız filmindəndir. Onu həmişə Mirzə Babay, mərhum sənətkarımız, böyük. Doğrudan da dahi sənətkarımız Mirzə Babayev oxuyurdu onu. Allah ondan istəyirəm biraz. Buyurun. Bir payız axşamı rast gəldim ona, tutdum şirin dilə, dedim gülə gülə, sən bundan belə ilgarım bir gün qaplarında, bir gün qaplarında xeyli dayandı. Gəlmədin, gəlmədin, düşündüm nə söylədim ki onun qəlbinə dəydim. Gəlmədin, gəlmədin, ürəyin sevərdi mi gözlərin görməsəydi. Çox gözəl. Təşəkkür edirəm. Mehbara xanım, gözəl ifadan sonra istərdik ki, məsləhətlərinizi verərdiniz. Hansı istər xarici, istər yerli vokal ifaçılarına daha çox üstünlük versin dinləməkdə? Mən gənclərimizə ümumiyyətlə belə bir məsləhət verərdim ki, hələ şagirdlərimizə, uşaqlara, hamına demək olar ki, vokal ifaçılarının ifalarını dinləsinlər. Çünki orada çox şey tapacaqlar. Hətta estrada müğənnilərdə onu dinləsinlər. Dinləyəndə orada çox incəliklər var. Hamısını da götürə bilməsələr. Orada müəyyən dərəcədə gözəlliyi, ifanı, orada ifada olan sirləri öyrənəcəklər. Hamısına qulaq asınlar. Kimi bacarırlar qulaq asmaq, qulaq asınlar. Bəli, bizim elə bir ki, konkurslar olur. Bizim bəli, laureatlarımız olur, vokal ifaçılarımız. Onları da uşaq, belə gənc ifaçıları dinləsinlər. Mən çox məsləhət verirəm ki, dinləsinlər, sadəcə olaraq dinləsinlər. Necə şeiri dinləyirlər, necə öz analarını dinləyirlər. Bəs bizim laylayımız elə vokal istədi, elə buğam istədi. Onlar da Layla, Fikrət Əmirovun Laylası var. O da vokal. Bəli, bizim, məsələn, Üzeyir Hacıbəyov, Müslüm Məqamayev, Asəf Zeynallı. Vokal onlar, bəli, mən demək istəyirəm ki, onlar xalq mahlılarını gedib
gətirdilər, nota götürdülər və Fikrət Əmirov kimi bəstəkarlar, Əli Verdibəyov kimi sənətkarlarımız, bəstəkarlarımız onu vokal ifaçılar üçün işlədilər. Elə küçələrə su səpmişəm, Xalq Bankası vokal, bəli, bizim Rəşid Behbudumuz onu necə gözəl oxuyur, kim ona qulaq asınız? Hər kəs qulaq asın. Heç bir adam, belə bir adam olmaz ki, desin ki, mən Rəşidin küçələrə su səpmişəm musiqisini. Ya sarı xalq mahnısını dinləməsin. Mən inana bilmirəm, mən inana bilmirəm, bilmirəm. Başqaları necə fikirləşir? Mən inana bilmirəm. Mən onlara məsləhət verirəm. Bizim Rəşidimizi dinləsinlər. Bəli. İnşallah sizin məsləhətlərinizdən yararlanırlar, ümid edirik. Bəli. Mehbarə xanım, hal-hazırda bilirsiniz ki, gənclər arasında gedən vətənpərvərlik mövzularında çox ifalar təqdim olunur. İstərdik ki, sizdən də bir vətənpərvərlik mövzusunda ifalardır. Böyük məmuniyyətlə, mən özüm də vətənpərvərəm, sevirəm öz vətənimi, xalqımı, dövlətimi, millətimi, çox sevirəm. Mən Vətənət xanım İskəndərlinin repertuarından çox sevdiyim, onu çox bəyəndiyim bayraq bir mahnısı var. Mən onu biraz işləmişəm, Vətənət xanım icazə verər ki, mən onu ifa edeyim, oxuyum. İnşallah. Çünki bu günlər üçün Vətənimiz üçün, bayrağımız üçün, hamımız üçün, Azərbaycanın rifahı üçün biz həmişə birik, sənətkarlar da, müəllimlər də, hamımız icazənizlə mən bayraq mahnısını ifa edərdim. Buyurun, böyük məmnuniyyət edirəm. Təşəkkür edirəm, çox sağ olun. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Nə xoşbəxtəm torpaq üçün ölsəm şərəfli. Anamın da gözyaşları yandırsa qəlbi, bayraq tutan əllərimi tutsun dost əli. İki gözüm qanım canım mənim bayrağım, İki gözüm qanım canım mənim bayrağım. Biz övladıq, qurban olsun vətənə canım, Bir nərəyə düşmənləri yararıq bağrı. Nəfəsindən, imanından ondan rəng aldı. Nəfəsindən, imanından ondan rəng aldı. Ürəyimin rəngindəsən, Quranımın rəngindəsən, göylərimin rəngindəsən, mənim bayrağım. İki gözüm, qanım, canım, mənim bayrağım. Ürəyimin rəngindəsən, Quranımın Gözlerimin renginde sen benim bayrağım İki gözüm, kanım canım benim bayrağım Ey sevgilim, gözlemeni gelir haberim Bayrağımla açılacak nurlu seherim Körpemi de Sıxsın elə vəfalıq gəlir Ağrı dağdan yayılacaq zəfər xəbəri Ağrı dağdan yayılacaq zəfər xəbəri Şəhidlərin qan axdı, ondan rəng aldı Anaların ahı qalxdı, ondan rəng aldı Allah deyən sərkərdələr nərə çəkdilər
kerdeler nere çektiler? Nefesinden imanından ondan renk aldı. Nefesinden imanından ondan renk aldı. Yüreğimin renginde sen, Kur'an'ımın renginde sen, güllerimin renginde sen benim bayrağım. İki gözü kanım canım benim bayrağım. Yüreğimin renginde sen, Kur'an'ımın renginde sen, güllerimin renginde bayrağım. İki gözüm kanım canım benim bayrağım. İki gözüm kanım canım benim bayrağım. Benim bayrağım. Benim bayrağım. Mehbara Hanım, teşekkür ederiz size geldiğinize göre ve size yeni yaradıcılık uğurlar arzulayırız. Ve ümit edirik ki tezlikle inşallah sizin solo vokal konsertlerinizde iştirak edeceğiz. İnşallah. Ben size çok teşekkür ederim. Beni Zerban Televizyası'nın konağımız var. Verilişine davet ettiniz. Allah'ın kömeliğiyle kismet. Allah ömür versin. Allah şansımızı bol eylesin. Allah koysa hə. İnşallah. Mən özüm də fikirləşirəm, hər dəqiqə deyirəm ki, Allahın köməkliyi ilə görək də solo konsertimizi təşkil eləmək fikrindəyəm. Allahın köməkliyi ilə inşallah. Çox sağ olun. Təşəkkür edirəm.